Mən Vazeh Abbasov, psixiatr və psixoterapevtəm, gestalt terapevtəm. Psixoterapiyanın bir üsulu ilə, gestalt terapiya ilə məşğulam. Baza təhsilim tibb təhsilidir. Mən psixiatram, Azərbaycan Tibb Universitetini bitirmişəm. 98-ci ildən psixiatr olmuşam. Ardıcıl dayanmadan 2002-ci ildən psixiatr işləyirəm. Psixoterapiya təhsilim də var. Gestalt Moskvanın Gestalt terapiya və konsultasiya institutunun məzunuyam. 2017-ci ildə başlayıb 2020-ci, 21-ci ildə bitirmişəm. Bundan başqa 3-cü səviyyə deyən bir səviyyəni də bitirmişəm. Bu da mənə gestalt terapiyada trener və supervizor olmağa imkan verir. Mən psixiatr olduğumdan əsasən psixiatrik problemlərlə məşğulam. Mənim yanıma psixozla, şəxsiyyət pozuntuları və nevroz səviyyəsində olan adamlar da gəlir. Həmçinin sağlam problemli adamlar da gəlib terapiya ala bilər. Əlavə ailə terapiyasından da təhsilim var. Bu da mənə, yəni cütlüklər və ailə ilə məşğul olmağa, psixoterapiya aparmağa imkan verir. Qrup terapiyası ilə məşğulam.